Peşə təhsili müəssisələri təhsil alanları dərsliklərlə pulsuz təmin edəcək. Nazirlər Kabineti bununla bağlı dövlət və bələdiyyə tərəfindən yaradılan peşə təhsili müəssisələrinin nümunəvi nizamnaməsində müvafiq dəyişiklik edib. Qərara görə nəinki müvafiq ixtisaslar üzrə deməli dərsliklər, eyni zamanda ümumi təhsil dərslikləri də peşə təhsil müəssisələrinə deməli pulsuz olaraq paylanılacaq və bizim tələbələr artıq cari ildən və növbəti illərdən bu dərsliklərə çıxış imkanı əldə edəcəklər. Dərsliklər həm çap formada peşə təhsil müəssisələrinə təqdim olunur, eyni zamanda dərsliklərin elektron forması Təhsil Nazirliyinin müvafiq elektron portallarında deməli yerləşdirilib.